Salam YouTube, Qrafon online'dır. Mənə maraqlıdır, Günel xanımın təqdimatını bəyəndiniz, bu barədə mümkünsə kommentlərə yazın. Günelə öz təşəkkürümü bildirirəm ki, Qrafon komandasına qatıldı. İki profi insan Qrafon kanalında maraqlı videolar sizə təqdim edəcək. Siz isə bu videoları öz like və kommentlərinizlə dəyərləndirəcəksiniz. İndi isə başladım. İlk səs-küylü xəbər Bitcoin'in $30.000 qədər ucuzlaşması xəbəridir. Ucuzlaşma isə hələ də davam edir. Baxmayaraq ki, aprel ayında bir Bitcoin'in qiyməti rekord $65.000 idi. Əlbəttə ki, bu ucuzlaşmanın əsas səbəbkarı Bitcoin'i tənqid edən Elon Musk'dır. Bir də əsas səbəbkar kimi Çin dövlətini göstərmək olar. Çində artıq minerlərlə güclü mübarizə aparılır. Hətta Çində minerlərdən şikayət üçün qaynar xətt də yaradılıb. Deyəsən yaxın vaxtlarda biz kompüter mağazalarından normal qiymətə 3080 RTX video kartlarını ala biləcəyik. Arzular. Qısa olaraq yeni Google Pixel 6 və 6 Pro haqqında. Deyəsən John Prosser bizi aldatmadı və bu smartfonlar elə-belə dizaynda olacaq. Zənnimcə bu gözəl dizayndır. Ən azından əvvəlki piksellərin dizaynından tam fərqlənir. Bu isə son deyil. Şəbəkədə artıq bu smartfonların əsas xarakteristikası və Pro versiyasının təxmini qiyməti yayılıb. Diqqətinizi isə Google'un özünün istehsalı olan Google Whitechapel prosesoruna yönəltmək istəyirəm. Bu prosesorun Snapdragon 870 ilə eyni gücdə olması fikri söylənilir. Düzü, Pixel smartfonları əla şəkillərin çəkilməsi alqoritmi ilə fərqlənirdi. Yeni Pixellər isə özünün tam yeni dizaynı ilə və Google'un özünün prosesoru ilə fərqlənəcək. Bir sözlə, Samsungla Google'un əməkdaşlığı artıq nəticələri verməyə başlayıb. Google çox lazımlı partnyor əldə edib. Samsung nəinki çiplərin hazırlanmasını, hətta proqram təminatının daha da mükəmməl işləməsi üçün Google'a köməklik edəcək. Samsung isə öz gadjetlərinin uzun müddətli qarantiyalı proqram təminatı ilə təchiz etməsini həyata keçirəcək. Öz aramızdır. Bu partnyorluqdan biz alıcılar müəyyən xeyir əldə edəcəyik. Ən azından keyfiyyətli gadjetlər və bu gadjetlərin uzun müddətli keyfiyyətli proqram təminatı. Xiaomi yavaş-yavaş şişməyə başlayıb. Amma ki, bu illəri heç vaxt düşünmədiyim bir hadisələr baş verir. Samsung öz mobil sektorunun üzərinə düşməyə başlayıb. Yəni çox düşür. Həm də yaxşı mənada. Dediyim kimi Samsung Google ilə yaxın əməkdaşlığa başlayıb və öz gadjetlərinin proqram təminatını yaxşılaşdırır. Bir müddət sonra isə AMD qrafikalı prosesorlar təqdim edəcək. Hətta bu prosesorların A14 Bionic prosesorlarının kürəyini yerə vuracağı da deyilir. İndi isə mən doğrudan bilmirəm hansı smartfonlar daha yaxşıdır. Redmi Note 10 Pro yoxsa Galaxy A52. Çünki hər iki smartfonun özünə məxsus üstünlükləri var. Əgər sizdən kimsə Mi 11 smartfonunu almağı düşünürsə, bir balaca gözləməyi məsləhət görərdim. Çünki bir müddət sonra bu smartfonların səviyyəli alternativləri bazarda olacaq. İnfosıntılara inansaq, Galaxy S21 Fan Edition öz böyük flaqman qardaşından ucuz olması ilə deyil, texniki xarakteristikası ilə də çox cəlbedici olacaq. Geekbench məlumatlarına görə bu gadget 888-ci əjdahada işləyəcək. Minimal RAM isə 6 GB olacaq. Proşivka stabilliyinə gəldikdə isə Samsung Xiaomi'dən bir balaca üstündür. Son vaxtlar MIUI-da çoxlu problemlər olur. Ola bilər ki, Galaxy S21 Fan Edition bizim bazara Exynos prosesoru ilə gəlsin. Amma yox. S21 Fan Edition Snapdragon'la gəldi. Deməli belə çıxır ki, artıq Samsung ağıllanıb və bilir ki, Snapdragon Exynos'dan daha üstündür. Daha maraqlı olan isə yeni Samsung Split UI sistem interfeysidir. Bu sistem interfeysi dinamik dəyişilə bilən ekran ölçülərinə görə adaptasiya olunur. İlk görünüşdən gözəl görsənir. Yəqin ki bildiniz, Samsung bu interfeysi nəyə və nə üçün yaradıb? Dartılan və qatılan smartfonlar smartfon biznesinin gələcəyidir. Ən azından buna Samsung çox inanır. Samsung hər hansı bir yeni gadjeti istehsal etməmişdən qabaq tədqiqatlar və sorğular aparır və bu sorğu və tədqiqatlar yeni gadjetlərin yaranması üçün bir əsas olur. Amma smartfon istehsalında bir istiqamət var ki, məni doğrudan da bir balaca qorxudur. Smartfonların fiziki knopkaları olmadan istehsalı. Görəsən Samsung'un beyninə bu ideyanı kim salıb? Tipo fiziki knopkalar o qədər də rahat deyil. Ola bilər ki, elə buna görə də Z Fold 3 sensor knopkalı olması riski ilə üzləşir. Okey, deyək ki, fiziki knopkalar kiməsə xoş deyil, kiməsə uyğun deyil. Bəs kim deyib ki, sensor knopkalar fiziki knopkaların alternatividir? Yaxşı, mən də öz kanalımda
Belə bir sorğu keçirəcəm. Sorğuda aktiv olun. Mənə deyin görüm, sizə hansı fiziki knopkalar yoxsa sensor knopkalar daha uyğundur? ABŞ hökuməti Huawei-yi məhv etmək üçün bütün yollara əl atır. Huawei isə öz növbəsində ayaqda qalmaq üçün bütün yollardan istifadə edir. Yaxın vaxtlarda Huawei yeni Kirin prosesoru MT nişanını qeydiyyatdan keçirib. Hətta bütün Çin informatorları bir ağızdan deyir ki, Huawei yeni Kirin 9010 üzərində işləri bu ilin sonuna kimi başa çatdıracaq. Deyilənlərə görə bu prosesor 3 nanometr T-proses texnologiyası ilə hazırlanacaq. ABŞ sanksiyalarına tuş gəlməsin deyə bu prosesorların yeni ARM V9 arxitekturasında olması təxmin olunur. Bunu da unutmaq lazım deyil ki, Huawei bu prosesorları özü istehsal edə bilməz. Bunun üçün o, texnogigant olan TSMC-yə müraciət eləməlidir. TSMC şirkətinin işləri isə boğazdan da yuxarıdır. Ən azından gələn ilin bu vaxtına kimi TSMC belə sifarişləri qəbul edə bilməyəcək. İndi isə iki kəlmə tipa Huawei-dən asılı olmayan Honor şirkətindən danışaq. Hələ təqdim olunmayan Honor 50 uca səs-küy salıb. İnternetdə artıq yayılıb ki, bu smartfonlar tam yeni Snapdragon 778 prosesoru əldə edəcək. Ən əsası isə bu smartfonlar elə qutudan Google servislərlə təqdim olunacaq. Əlbəttə ki, Honor bu informasiyanı özünün rəsmi səhifəsindən yığışdırıb. Yəni Google servislərlə bağlı informasiyanı deyirəm. Amma bilmək olmaz, bu servislər Honorda olacaq ya yox. Əşi, bu Çinliləri başa düşmək olur ki, siz bilirsiniz 2021-ci ilin ilk 6 ay ərzində smartfon bazarında nə qədər pullar qazanılıb? 100 milyard dollar. Və sizcə bu tortun ən böyük kusoku hansı şirkətə gedib? Əlbəttə ki, Apple 42%. Təxmini gəlirlərin yarısı Cupertino'dan olanların payına düşür. Əlbəttə ki, bunun hamısına iPhone 12-lərin uğurlu satışı səbəb olub. Əlbəttə ki, Apple-ın satılan smartfonların sayına görə qabaqda olmadığını bilirsiniz. Yəni ki, Xiaomi 10 smartfon satırsa, Apple bir smartfon satmaqla Xiaomi'nin əldə etdiyi gəliri əldə edir. Apple istifadəçilərinin məlumatlarının qorunmasından yəqin ki, xəbəriniz var. Apple bütün istifadəçilərin qoruyur, məlumatlarını qoruyur və bu infoya inananlar çoxdur. Bir müddət öncə The New York Times dərgisindən olan qaqaşlar tədqiqat aparıb. Bu tədqiqatlardan məlum olub ki, Apple Çin rəhbərliyi ilə sıx əlaqədədir. Elə buna görə də Çin hökuməti Apple-la loyal münasibətdədir. Bu tədqiqatlarda çox məlumatlar var. Gəlin sizə ən əsas olanlarını deyim. Birinci, Çin rəhbərliyi App Store-da bütün kontentləri filtrdən keçirə bilir. Məsələn, Çin reputasiyasına hər hansı kölgə salan tətbiq App Store-dan silinə bilir. 2018-ci ilin iyun ayından 2019-cu ilin iyun ayına qədər olan dövrdə Apple Çin məmurlarının proqramların silinməsi tələbinin 91%-ni təmin edib. Fərqi görmək üçün onu deyim ki, eyni vaxt intervalında başqa ölkələrdə olan tələblərin 40%-i təmin olunub. Əsas arqument, Çin istifadəçilərinin bazası olan Apple serverləri elə Çində yerləşir. Çində olan Apple ekspertlərinin sözlərinə görə, Apple-da Çinin lazımi infoların əldə olunmasının qarşısını alan texnologiya yoxdur. Faktiki olaraq informasiyalar qorunmur. Lazım olsa istənilən informasiyanı bazadan götürmək çətinlik törətməyəcək. Bir tərəfdən Apple məlumatların yayılmasına imkan vermir, digər tərəfdən məlumatların əldə olunmasının qarşısını alınır. Bir sözlə nə isə baş versə, o deyəcək ki, burada bizim xəbərimiz yoxdur. Burada bizim günahımız yoxdur. Nə etmək olar? Apple-ın əsas istəyi isə mümkün olan yollarla maksimum pullar qazanmaqdır. Buna görə də Apple bütün yolları əl atır. Əsas odur ki, hər şey səs-küysüz keçsin. Amma bilirsiniz də, oğurluğun müddəti 40 gündür. Məcazi mənada, yəni ki, elə bil ki. Xiaomi Redmi Note 10 Ultra. Zənnimcə razılaşarsınız ki, bu bir balaca banal adlanır, banal səslənir. Amma ki, bu smartfon artıq işıqlanıb, yəni görsənib. Təxmin eləyin, bu smartfonu harda görüblər? Zənnimcə, kanalın abunəçiləri artıq bilirlər ki, bu smartfon harda görsənə bilər. Əlbəttə ki, metroda. Əslində, bu frontal kamerası mərkəzdə olan istənilən Xiaomi smartfonu ola bilər. İndiki dövrdə bütün smartfonlar eyni tiplidir. Buna görə də bunun fake olub olmamasını aydınlaşdırmaq lazımsızdır. Nə fərqi var axı? Əgər bu smartfonlar elə bu tipli dizaynda olacaq. Əsas olan isə smartfonun texniki xarakteristikasıdır. $300 kimi olan qiymətdə bu smartfonların texniki tərəfdən çox cəlbedicidir. Prosesoru Dimensity 100, UFS 3.1 cəld yaddaş, display IPS olsa da 120 Hz, böyük akkumulyator və cəld zaryadka. Sizə daha nə lazımdır?
Bu qəpik quruşa olan bir flaqmandır. Arxa paneli biz öyrəşdiyimiz Redmi-lərdən fərqlənəcək. Kamera bloklarına və arxa qapağın teksturasına diqqət yetirin. Zənnimcə pis görsənmir. Deyilənlərə görə ProVSiya Dimensity 900 prosesoru əldə edəcək. Zənnimcə bu çox bomba bir şeydir. Amma yenə də bu yenilikə sevinənlər ancaq Çinlilər olacaq. Çünki biz yenə də offside-da qaldıq. Deyilənlərə görə Redmi yaxın vaxtlarda 50 megapiksellik böyük matrisalı bir smartfon təqdim edəcək. Bu barədə məşhur informator olan Digital Chat Station xəbər verib. Ola bilsin ki, Mi 11 flaqmanlarının kiçik qardaşına olan bir cavab olacaq bu smartfon. İndi isə yeni bir smartfonu sizə təqdim edəcəm. Yox, Redmi təqdim edəcək. Redmi təzə bir smartfonu təqdim edəcək. Yeni smartfon təqdim edəcək. Yox, köhnə smartfon təqdim edəcək. Yox, köhnə yeni smartfon təqdim edəcək. Yox, deyəsən sizin də beyniniz mənimki kimi düyünləndi. Qarşılayın. Redmi Note 8 2021. Bəli, bu smartfonlar təqdim edildi, amma çox sakit formada. Rəsmi səhifədə yeni məhsul haqqında məlumat yerləşdirildi və salam. Əslində isə bu smartfon əvvəlki veteran Note 8 kimi görsənir. Fərq prosesor və proşivkada oldu. İndi prosesor Helio G85, proşivka isə MIUI 12.5. Mən anlamıram bu smartfonları niyə təqdim etdilər. Əgər eyni qiymətə normal smartfon istəyirsənsə, Redmi Note 9 Pro smartfonu əldə edə bilərsən. Çünki Redmi Note 9 Pro elə Redmi Note 8 2021 qiymətindən satılacaq. Bir də informasiya var ki, bu smartfonlar bizim bazarda da təqdim olunacaq. Vəssalam, bugünlük bu qədər. Video xoşunuza gəldisə, kommentlərdə qeyd edin. Nə xoşunuza gəlmədisə, yenə də kommentlərdə qeyd edin. Videonu like etməyi və yaxud dislike etməyi də unutmayın. Bizim sosial şəbəkələrdə olan səhifələrimizə də abunə olmağı unutmayın. Yəni ki, Facebook, Instagram, Telegram, Twitter və TikTok səhifəmizə də abunə olmağı unutmayın. Kanalımıza abunə olmayanlar elə indi abunə olsunlar. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.